Gürcüstanda koronavirusa yoluxanların sayı 100 nəfərə çatıb. Qalan Yuskom saytı xəbər verir ki, ölkədə hazırda 4978 nəfər karantində saxlanılır. Bundan əlavə Gürcüstanda 266 nəfər xüsusi rejimli xəstəxanada müalicə olunur. Aktiv COVID-19 daşıyıcıların sayı isə 82 nəfərdir. Qeyd edək ki, Gürcüstan hökuməti ölkənin bütün ərazisində karantin elan olunması barədə qərar qəbul edib. Hökumət fövqəladə vəziyyətlə bağlı tədbirləri daha da gücləndirməyə qərar verib. Sabah saat 08:00-dan etibarən bütün ölkə ərazisində karantin elan olunacaq.